Mina Təmizləmə Agentliyi Füzuli rayon Kərimbəlli kənd məktəbinin müraciəti əsasında şagirdlər üçün partlayıcı sursat təhlükəsinə dair Anamanın Horadiz regional mərkəzinə maarifləndirici ekskursiya təşkil edib. Ekskursiyada ibtidai sinif daxil olmaqla 6 və 11-ci sinif şagirdləri və müəllim heyəti iştirak edib. Tədbirin keçirilməsində məqsəd müharibəyə məruz qalan rayonlarda yaşayan şagird və müəllimləri partlayıcı qurğuların təhlükəsi barədə məlumatlandırmaqdır. Mina və partlayıcı qurğuların vizual olarak tanınması məqsədiyle sursat maketlerinden ibaret sergi yaradılarak onların təhlükəsi yarada biləcəyi xəsarətlər barədə təsəvvür yaradılıb, düşmən tərəfindən quraşdırılan tələ minalar insanlara əsasən də uşaq və gəncləri cəlb etmək üçün oyuncaq veya fərqli görünüşdə hazırlanan əldə düzəlmə partlayıcı qurğular haqqında məlumat verilib. Horadiz mərkəzinə səfər edən şagirdlər əyani olaraq mina axtaranın fərdi qoruyucu geyimi, istifadə etdiyi alet və avadanlıqlar, mexaniki mina təmizləmə maşınlarının iş prinsipi ilə tanış olub. Biz bugün Anama Agentliyinə gəldik və burada bir neçə məlumatlar topladıq. Mən düşünürəm ki, buradan topladığımız məlumatları gələcəkdə bizə lazım olacaq və biz hər hansı bir yerlərdə mina və silah sursatlar görsək, onlar haqqında məlumatı Anama Agentliyinə və 102-112 dairəsinə xəbər verəcəyik. Biz də burada minalardan bizi daha çox məlumatlandırdılar ki, biz əgər haradasa minalar rastlaşsaq, onlar haqqında məlumatımız olacaq. Qeyd edim ki, mənim atam da burada işləyir. Mən belə fikirləşirəm ki, bizim burada minalar haqqında məlumatlandırılmamız bizim üçün çox yaxşıdır. Bu tədbir digər tədbirlərdən fərqli olaraq, bugünlərsi orta məktəb yaşlı uşaqlarla birlikdə həyata keçirli tədbir və bu məktəb uşaqları artıq burada min axtaranların həyat tərzi ilə tanış olurlar, onların yatacaq, istirahət vaxtlarını, onların asidə vaxtlarını necə keçirirlər. Eyni zamanda min axtaran vasitələrin, mexaniki vasitələrin, min axtaran itlərin baza daxilindəki şəraitləri ilə uşaqlar yaxından tanış olurlar. Və sonda uşaqların bütün heyət birlikdə mina modelləri ilə, partlamamış hərbi sursat modelləri ilə yaxından tanış elədik və onun uşaqları bir daha əyani vəsaitlər göstərməklə marifləndirmə işini apardıq. Və sonda bildiyiniz kimi minalardan qorunmaq üçün əlavə kitablar və broşuralar uşaqlara təqdim olundu. Mina axtaranların dörd ayaqlı dostları olan xüsusi təlim keçmiş itlərin saxlanma şəraiti, oyun meydançası, təmizləmə əməliyyatlarına verdiyi dəstək, onların bələdçiləri ilə ünsiyyəti şagirdlərin xüsusi marağına səbəb olub. Mina və partlayıcı sursat təhlükəsinə dair maarifləndirmə biliklərinə yiyələnən şagirdlər əldə etdikləri bilikləri valideynləri və öz həmyaşıdları ilə də bölüşərək maarifləndirmə təbliğatına dəstək olacaq və bununla da mina təhlükəsi riskinin azaldılması, vətəndaşlarımızın minadan zərər çəkmə hallarının qarşısının alınmasında öz tövbəsini verəcək. Bunun üstəki bax ayrıdır, düşürüm. Sən sağ ol.